Hadi gelsin. Gel hadi görelim. Gülşen bir dakika. Mahta koyalım kabakuzak kabakuzak. Bu ev tikilenden benim kardeşim burada yaşıllık salıbdı. Bir daş koymayıbdı. Ev tikilmemişten evvel. Bu ev tikilmemişten evvel bura köçen günden benim kardeşim 35 yıl bundan evvel. Setka çekibdi 35 yıl bundan kabak. Ancak yaşıllık eliyip ağac ekibdi, üzüm çardağı bir dana heç ne eləmiyibdi. Ki bura dövlətindir. Mənim ixtiyarım nədir mən burada nəsə tikməyə? Mənim qapımdan içəridir mənim. Bura dövlətindir. Ancak yaşıllık xatirinə ki sərinlik olsun. Bugün gəlib bir neçə illər bundan qabaq saxta yollarla bunu tikibdi. İndi də gördü cəmaat səsini çıxartmır. Başlayıb buradan. Ki mən burada tikəcəm. Aparacağım deyib sənin acığı var. Pul basacağım. Özünüzü təqdim eləyin də. Mən Zeynalova Gülşən, Hikmət qızı, bu yerin yəsinin qardaşıyam, bu bacısı, evin yəsinin bacısıyam. Gəlir deyir ki, mən apar, pul basacağım, kupça alacağım. Kim deyir onu? Bax, bu evin yəsi. Kimdir, adı nədir? Nə bilim, adım bilmirəm, adı nədir? Elnur deyir. Mən deyir, baxarsız deyir, prinsipə deyir, bura deyir, pul basacağım, kupça alacağım. Bilmirəm bu dövlətin qanunları hardadır. Bunlar qanun bilmir, yoxsa haranın qanunu tətbiq eləmək istəyir? Xanım adınızı bir də deyin. Gülşən. Gülşən xanım, keçən dəfə bu ərazidə, bax bu ərazidə, yaşıllıq, indi görürsünüz heç nə yoxdur. Heç nə yoxdur. Ağaclar əkiblər. Bax bu ərazidə yaşıllıqlar doğrandığı zaman buradan ərazidən bizə zəng vurmuşlar və biz də gəldik. Gördük ki, həqiqətən doğruyurlar və biz də çəkdik. Sağ olsun ekologiya və... Təbii Sərvətlər Nazirliyi, eləcə də əlaqədar digər dövlət idarələri, rəsmi qurumlar ki, həm bunun qarşısını aldılar, həm bu yaşıllıqları doğrayanı 9000 cərimə elədilər. Bu haqda mətbuatda kifayət qədər geniş informasiya gedib. Həm bizə təşəkkür elədilər ki, yaşıllıqların doğranmasının qarşısını alınmasında dəstək olmuşuq, kömək olmuşuq və vaxtında məlumat vermişik. Bax, bu gördüyünüz, görürsünüz burada artıq yerlər var ki, ağaclar əkilib. Akşam isə onlar çıxarılıb artıq yoxdur. Niyə? Çünki adam burada nar ağacı da var. Görürsünüz, nar ağacı var, əncir ağacı var. Bax, ağaclar təzə salınıb. Keçən dəfəki kolların yerində indi təzə ağaclar əkilib. Adam yenə daşlarını toplayıb, məqam gözləyir ki, əldən kürsək tükən kimi. O düşünür ki, əgər gecə tüksə, qabını sökmək olmaz. Bir evin içində adam deyir ki, əncir ağacı çəkəsməyəcəm. Və mən də ona deyirəm ki, əncir Əncir evin ortasında necə ev tikmək olar, ya obyekt tikmək olar, necə bir qapalı müəssisədə... Hörmətli izləyicilər, bildiyiniz kimi keçən həftə buranı gəlib işıqlandırmışdıq. Bizim bunu ictimailəşdirmiş sayəsində Təbii Sərvətlər və Ekologiya Nazirliyindən gəlib, bu ərazidə bu yaşıllıq qırıb burada tikinti aparan şəxsi Ralf adlı şəxsi 9000 manat cəzalandırıblar və bu mətbuatda da yayılıb. Hal-hazırda həmin tikinti dayandırılıb və burada buranın əvvəlki yaşıllıq salanı 35 illik bura bağça kimi yaşıllıq salıb burada yaşıllıqlaşdırma işi aparan vətəndaş burada ağaclar tikib. Gördüyünüz kimi bizi də çağırdı. Dedi bu gecə əkdiyim budur. Bax şam ağacları əkib burada. 4 dənə də ağacların görürsüz yerləri boşdur. Bunları çıxardıblar, söküblər. Buna görə yenidən bizə müraciət edib, deyir ki, mən burada yenidən yaşıllaşdırma salmaq istəyirəm. Maalesef həmin vətəndaş burada bizə imkan vermir. Əkdiyim ağacları çıxardıb götürür və deyir ki, mən buranı özəlləşdirəcəm və burada istədiyimi eləyəcəm. Yəni burada bir özbaşınalıq baş sürür. Nə deyə bilərsiniz siz? Siz nə deyə bilərsiniz? Burada yaşayan bir vətəndaş kimi. Mən bir qonşu kimi hər iki yoldaş tanıyıram. Nə deyim, valla, qonşu kimi hamısına da salaməlikimiz var. Xoş münasibətlərimiz var. Bu yoldaşın, bu Naruşitelin, atası bir gözəl insan idi. Allah ona rəhmət eləsin. Onun sağlığında bir nə belə şey ola bilməzdi. Çünki o qonşuydu, oturub dururdu, biz nə bilir ki, qonşuluqda bir-birinə qarşılıqlı hörmət lazımdır. İndi bu cavan uşaqdır, nə bilim, kimsə buna ideya verib ki, bu ev tikmi, ya bir tikmi. Torpağın əlindəki sənətdə tamam başqa adamın, bir qadının adı yazılmışdır. Bilirsiniz, indi elə zamanlar ki, tikintini aparansa tamam başqa adamın. Mən dövlətimizdən də razıyam, qanunlarımızdan da razıyam. Müəyyən insanlar pul gücünə
müəyyən o satqın, pula satılan məmurları ələ alır. Onlardan da istədiyi sənədi ala bilirlər. Bunun hamısı sübutu görmüşlər. Amma bilirsiniz, prezidentimizin qərarı var. 2007-dən sonra heç kimə sənəd verilmir bu torpaq barədə. Bu insanların bizə keçən dəfə göstərdiyi sənəd 2011-də verilibdi. Demək belə çıxır ki, bu müəmmalı bir sənədir. Bunlar necə alıblar? Bu sənədin 3 il müddəti olur. 3 il müddətində nəsə eləyə bilər. Pula çox adam uyur. Və bu yaxında göstərdilər. Keçə kişisən ağsaqqal adamsan, poliklinika müdürüdür. Pul gücünə, nə bilim, saxta şey verir bu, koronavirus kağız. Özünü də indi tutdular, cəməyə çıxaldırlar. Yəni, pula satılan adamlar var. Pul şirin şeydir. Bizim ulu öndər Allah ona rəhmət eləsin. Həmişə deyərdi ki, mənim yadımda... İndi siz neynəmək istəyirsiniz? Bir ağaz kəsiləndə elə bir mən qolumu kəsiləm. Bəli. Yəni, bu saat əkmək lazımdır. İndi bax, burada siz nə deyə bilirsiniz? 4 dənə burada görürük ki, ağaz əkilən yer, ağaçlar çıxarılıb. Bundan kim edə bilər sizə? Necə ola bilər bunu? Yəqin, Naruşit el özü çıxardıb ki, yəni bir bəhanə olsun da buradakı, yəni belə vəziyyət. Bəli. Burada yenidə görürük, yenidən kinar ağaçlar, şam ağaçı. Bir gözəl bağ idi. Cürbəzir meyvələr. Yenə eləyə bilərsiniz onu. Bölməyən üçün bir ölmə çarə yoxdur. Bundan da gözəl eləyər. Düzələr inşallah. Yəni, mən yenə deyirəm, bu da qonşudur, bu da qonşudur. Gəlin qonşuluğa da yaxşı mehribancılıq olsun birbirimizə. Ümumiyyətlə bu Bakıda yeni bir tendensiya yaradılıb. Evlərin arasında sanki kəndlər yaradılıb. Uşaqlar yazılırlar, uşaqlar yazılırlar. Elə bir ki, böyüklər indi saçır, balacalar saçmasın. Yəni imkanım var, eləyir. Ayıb yəni, şəhər planı var. Valla, indiki gənclərə, indiki axsaqlar lazımdır, Qarabağa gedirlər. Gəlib burada qonşu-qonşu ilə birbirini qırmaq. Hər kəs yaşıllıq salır, hər bir Qarabağ qurunda var. Bunlar da gəlib heç birinə xidmət ediblər, nə dövlətə borçlarını veriblər, gəlib beləsinə dəllallıqla, maşinliklə edilən işlər. Yəni siz də bu yaşılın yenə bərp olmasını istəyərsiniz də? Yəni bu tikintə nə ləyinəsiniz? Əlbəttə ki, kim isə? Burada yəni oturub, heç olmasa ən azından oturub. Söz var, deyilə, hər bir ağacı kəsəməyə bu olmayacaq. Həmən ki, sözdür, o ideyanı sürdürmək lazımdır dövlətimizin içərisində. İndi danışın xanımlar, buyurun. Nə danışaq ki, danışaqlı gözü qabağındadır, qonşuyam, 40 günün qonşusu yox. Bu hər anadan gəlmə burada olub bu kişi. O turpaqdır, əkirdi, şey demişkən, yaşıllıq idi, meynə qurmuşdu qəşən, üzüm var idi. Biz də gəlib 5 dəqiqə otururdu, bir stəkan çayını içirdik. İndi gəldi, dedi ki, oğlum, nə məsələdir, dedi, mənimdir ki, mənimdir. Sizi bunu birdən bağışlayın, bura söküləndə siz buradaydınız. Təbii səbətlərdən gəlmişlər. Sonra, bax, bura söküləndə, bax, bunlar necə çıxartmalıdır? Bəli. Samsun çıxardım, burada heç nə qalmasın, onlar da sökülsün, bunlar da sökülsün. Daşlara maşına yığın, aparlar, aparlar. Heç nə qalmasın. Ancaq onlar... Günövrə qarışıq sök. Ha, onu eləmədim. Daşlara yığdılar ora. Binövrə qaldı. Binövrəni bunlara təlimat verildi ki, sökülsün. Onu kim təlimat verdi? İcra nümayəndəsi. İcra nümayəndəsi. Onda icra nümayəndəsi. Niyə sövmürsünüz? Onlar geçir. Bu sövməyəcək ki, üstündə tiksin. Siz nəyə gözləyirsiniz? Eğer icra nümayəndəsi sizə burada bu təlimatı verirsə, sökün. Buna dedi ki, sənin ixtiyarın yoxdur. Yazılı şəkildə versin. Onda icra nümayəndəsi deyin ki, sökülməyib. Gəlin, gəl daşları götürsün. Gedin, yazı sürətdə icra nümayəndəsinə məlumat verin. Bələdiyyə deyin ki, icra nümayəndəsinin sərəncamı var, gəldi burada dedi. Bəs bunu adam sökmür. Bunu gəlin üzərində durun, mən oraya yaxın gedib onu sövmə səlahiyyətim yoxdur. Söktürün o daşları götürün, yenidən yaşılıq salmışsınız burada. Yenidən görürük burada, bax sağ olun əlinizdə sağlıq, yenidən yaşılıq salmışsınız. Ağaçları durdan götürürsünüz. Siz onu söksələr, buranı bir məftilə vurardınız, yaşılığa əkərdiniz, ən azından ağaçlar özü tutana qədər heç kimsə toxunmazdı. Yaşıllaşdırma işini yenidən bərpa etmiş olardınız. Əlbəttə, mütləq, o mənim fikrimdədir. O mənim fikrimdədir. Ancaq bunlar... Bir neçə gün öncə bura çəkilmişdi. Bəli, burdaydı. Ondan sonra kimlər gəldi, kimlər nəvəd verdi. Buranın zəmində gəlməz idi. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi, bax, icra nümayəndəsi buranın gəlib söktüyü zaman bu tikintini aparan vətəndaşa təlimat verib ki, bu təməldən belə sökülməlidir. Lakin onlar nə ediblər? Təməl olduğu kimi qalıb, üzərindəki hasarı, bir 4-5 daş hündürlüyündə daş vardı, onu söküb, yığıblar budur, görürsünüz bu əraziyə. O, hansı ki onlara təlimat verilib, vətəndaşların dediyinə görə bu daşları buradan götürüb tamamən buradan qaldırması lazımdır. Lakin onu eləmir. Buradakı bağçanı 35 ildə salıb,
bəs bağça halına gətirmiş vətəndaş hansı ki bizi bura dəvət etmişdi, şikayət etmişdi. Buranın vəziyyətini ki burada ağaclar, yaşıllıqlar kəsilir. Həmin vətəndaşa da Təbii Sərvətlər Nazirliyi özləri də ağac veriblər ki, kükünar ağacı, şam ağacı ki burada bunu əksin. Hal-hazırda görürük budur. Buyurun əkilib. Özü də bəzi bir neçə ağac öz gücünə gətirib burada əkib yenidən yaşıllaşdırma bərpa etmək istəyir. Hal-hazırda 4 dənə əkilmiş ağaclar oradan çıxarılıb götürülüb. Və deyir ki, bunu da edən bəli, bunu edən hal-hazırda bu davalı bax bu yerə tikmək istəyən, zəbt edən insanın tərəfindən olduğunu deyirlər hər kəs. Və buna görə yenidən gəlib bizə bunu işıqlandırmağı xahiş etdilər. Biz də gəlib bunu sizə və adiyyat orqanlara çatdırmaq özümüzə borc bildik. Kanalımızı izləyin, kanalımızda qalın, paylaşın. Qoyun adiyyat orqanlara çatsın, eyni zamanda Ekologiya Nazirliyinə, Ekologiya Nazirliyi Təbiət Sərvətlər Nazirliyinə çatsın ki, bugün burada yaşıllaşdırmanın əleyhinə burada işlər gedir. Yəni insan bir qismi buranı yaşıllaşdırmaq istəyir, burada oturmaq üçün, burada yaşıllıq lazımdır insanlar üçün. Lakin buranı zəbt edən insan buna müsaadə etmir. Gecə ilə gəlib həmin yaşıllıqları buradan çıxardır. Sağ olun, sağlığına qalın, kanalımızda qalın, kanalımızı bəyənin, paylaşın. Qoyun adiyyat orqanlara səsimiz çatsın. Buyurun. İllər öncə bunu da nəzərə al ki, illər öncə bunu burada zəbt edib, indi də bunu burada. Onu demiş keçən üçün. Yəni saxta sənədlərlə. Yəni budur, burada ideya edirlər ki, hal-hazırda, bax, gördünüz bu hündür 2 mərtəbəli yaşayış binası. Həmin vətəndaş deyirlər, illər öncə buranı zəbt edib, hansı yolla, hansı qanunla bilmirik burada. Belə bir ev tikib, indi də gəlib bu yan tərəfdəki bu bağçanı zəbt edib, özəlləşdirib, öz hesabına keçirmək istəyir. Buna aidiyyatı orqanlar susmasın, lazımı tədbirləri görmək onlardan xahiş edərik bizə. Sağ olun, sağlıqla qalın. Çox sağ olun.